Siz nə danışırsınız? Bu nə oyundu qurmuşsunuz? Nə oyun? Nə oyun təhminə? Kim oyun qurur? Mənim fikrim ciddidir. Mən istəyirəm, sən Spartakla ailə qurasan. Nə ailə qurmağa? Sənin eləmək fikrin var, hə? Elə bilirsən ki, heç kimin, heç nədən xəbər olmayacaq, hə Spartak? Nə danışırsın sən təhminə? Kimin nədən xəbər olmalıdır? Gülnarın səndən hamilə olmağını deyirəm. Nə? Təmrə sənə danışırsan. Sən mənə düzünü de. Bu, Spartakla evlənmək nə məsələdir? Əmi, elçi gəlmişdilər də. Mən nə deyim? Bax, belə bir söhbət yox idi. Yaxşı, əgər belə bir söhbət varsa, məndən utanırdın. Sən niyə Zivər xalana bir söz demədin? Yox. Əslində deyəcəkdim, sadəcə araya Zaurla Firəngizin söhbəti girdi deyəni heç nə deyə bilmədim. Mənə də elə qorxudan budur. Çünki bizim ailələrin münasibəti əvvəlki kimi deyil. Ona görə biraz çəkinirəm. Əmi, sən nədir, sən o da olacaq. Yaxşı, əgər belədirsə, onda gərək mən sənin atanla danışam. Necə məsləhət bilirsiniz, elə deyirəm. Axır ki, yatdı Murad. Nə qədər nağıl danışdım ona, boğazım qurudu. Sivər, gəl sən də bil. Ney? Ömər gəlmişdi. Günları Spartaka istəyir. Niyə sakit durmuşsun? Yazıq deyil o qız. Təminə, sən nə danışırsan? Sən nələr danışırsan burada? Əki, danışır da, sözdə deyir, elə şey yox deyə, yalanına mənə şəratıblar. Mən başa düşə bilmirəm. Nə qız, Gülnar kimdir? Nə hamilə? Hə? Bir dəqiqə deyəmə, sən başa salacaq. Əşi, bu Zaurun bir başdan xarab bir qohumu var. Hə. Bilmirəm, əmsi qızı nə idi? Məndən xoşu gəlir. Əl çəkmirəm məndən, göz verib ışıq vermir. Hər yerə də gəyib deyib ki, gör məndən hamilədir. Bunlar da inanırlar baş-baş kimi. Deyirəm, utanmırsan, ə? Hər də özü təmizə çıxartmağa çalışırsın. Siz nə fikirləşirdiniz, ə? Adama belə şey deməzlər, hə? Soruşmazlar adamla bunu. Mən neyniyim? Sənin xoşbəxtliyi üçün mən çalışdım. Başa düşürsən. Cavir, məsləhətli don dar olmaz. Təhminə, təhminə eyb yoxdur. Sən baxarsan,
Mən hamınızı bir-bir sübut edirəm ki, bu yalandır. Mənə şər atılıb, onda sizi görəcəksiniz. Mənə də heç nə sübut eləmək lazım deyil. Səndən heç gözləməzsin, Cəmir. Necə elçi gəlib? Ənvər tək durub elçi gəlib bizə? Zivər, səbləşmə. Əvvəl durub gəlib ki, mənim fikrimi öyrənsin. Sən nə deyirsən? Məcid. Az. Sən bu evdə yaşamırsan, hə? Xəbərin yoxdur içindən. Başımıza gələnlərdən heç xəbərin yoxdur. İndi Spartaka ərə getmək istəyirsən də sən, hə? Hə? Əlin balı batacaq. Aliyyə sənin başında tur pəkəcək, onu bilirsən. Sən əli yatmışsan fil qulağında. Yaxşında o neynəsin ki, sənin alısız oğlun aləmi vurdu bir-birinə? Mənim oğlum hər şeyi pis eləyir. Amma bu yaxşı eləyir, hə? Bunun çörəyi dizinin üstündə deyə. Buradan bura mənə demir, Spartakla danışıram. Qulaq as, gör nə deyirəm. Ağlı o, yıx başı o. İndi Spartaka ərə getmək istəyirsən sən? Bilirəm nəyə görə getmək istəyirsən. Aliyyə kəsib olsun dedi, deyə gedərdin Spartaka ərə. Yoşdun özü dedim sənə. Həyatsız. Mənim oğlum da alınmadı. Səndə də mən qoymayacağım alınsın. Zivər, bəs salam. Ay Zivər, nə oldu sənə belə coşdun? Bəlkə bu gedəndən sonra bizim ailələrin arasındakı münasibət düzələcək, barışacaq. Mən bilmirəm, heç nə bilmirəm. Çıxıb getsin evinə, işinə, atası bilər, özü bilər. Mənim uşaqlarım burada bədbəxt olacaq, bu özünə şərait yaradacaq burada. Qoymaram, dünyasını da qoymaram, üşüdün. Spartak, eşitirsən sən mənə. Haradasan? Tez ol. Tez ol, evə gəl. Gör, gedib kimlər ilişib də? Təhminə, Gülnar. Spartakın işlərinə baş açmaq olur ki? İfritələrə ilişib də. İfritələrə. Nə oldu? Ney nədir? Ney nədir? Nə lazım idi onu elədim? Hə, dedin ki, qızınız hamilədir, dözə bilməyir. Bəsdir! Bəsdir! Qəbahət bizdədir, onlarda yox. Sənin oğlun günahkardır. Mənim oğlum günahkardır. Hə, sənin oğlun günahkardır. Zaur Frəngizi atıb gedəndə heç belə danışmadın, hə? İndi nə yaxşı dildil ötürsən? Birincisi, Zaur Spartakın elədiyi qələti heç vaxt eləməz. İkincisi də kişi kimi bu adam çıxdı mənim qarşıma, dedi ki, mən sizin qızınızı sevmirəm. Ayrılaq, hərə öz yolunla getsin. Amma sənin oğlun nakişilik eləyib, xəbərin var? O qız bəs neyiniyib? Bir kəlmə deyədin də ona. Sən ölürsən də, sən ölürsən yıxılana balta vurmağa. Oxşamışam da sənə. Ay, qız, dur! Zəng elə Spartaka. Gör, harada ölüb qaldı. Yaxşı deyiblər. Vaxtında övladına cəza verməyən, sonra özü cəza çəkir. Özün cəza verəydin də. Sənin fikrin deyə haralarda. Sən sifətindən gəlmirdin də bu evə də. Sənin sifətini görmək istəmirdin. Cəhənnəmə gəl! Sənə çıxırdım, evdən axşam gəlirdi. Ay, ama. Verdiyin tərbiyə budur də uşağa. Hə, verəydin tərbiyəni vaxtında. Yaxşı, səsini kəs. Nə oldu? Götürmür axı. Bilirsən, Spartak. Təhminə elə düz deyirdi. Əkişi, mən də sənə deyirəm, gələcək yoxdur. Əgər elə bir şey olsaydı, heç mən bu qapıya durub gəlməzdim. Onu beynində saxla. Yaxşısı budur, Spartak, gəl. Mən bu söhbəti araşdırım. Sonra sənlə bir də danışaraq. Nə yaxşı. Necə olur, əbə? Normalda özün 1000 dənə oqqadan çıxırsan, gedib həbsədə düşürsən.
biz kömək edib səni çıxartdırırıq oradan. İndi mənə çatanda problem olur. Nədir? Səhvlərimi üzümə vuran olmuşsan? Yaxşısı budur. Sən ged öz işinlə məşğul ol. Sən də çalış, mənə ağıl öyrətmə. Mən uşaq deyirəm, mən çox gözəl bilirəm, nə eləmək lazımdır. Əgər sənin qapıda durub gəlmişdimsə, deməli sənin bacından ciddi münasibət qurmaq istəyirdim. Çatdı sənə. Bilirsən, fikirləşirəm yenə də. Təminə hər şeyi düz deyib. Ay kişi, mən uşaq deyirəm. Mənim heç kimə bu yaşa çatmışam, yalan borcum da yoxdur. Başa düşdün? Biz kişi, hər bir kişinin həyatında səhv olur. Əsas odur ki, o səhvlərdən nəticə çıxardasın. Yaxşısı budur, gəl bu söhbəti burada bağlayaq. Sən bir də təxminən adını çəkmə. Yaxşı, nə deyirəm ki, halal olsun sənə. Biz kişiyə, biz kişiyə. Kişi sözün yara salmarıq. Dar gündə, çətin momentlərdə əl tuturuq. Çox təəssüf ki, o əl tutduğumuz insanlar bunu dəyərləndirmiş. O ki, qaldı sənin əl tutmaq var. Narahat olma, sənin borcları bu qaytaracam. Yaxşı, Cabir. Nə deyirəm ki, halal olsun. Əslində, mən bu qapıya yəni, həqiqətən saf niyyətlə gəlmişdim. Yəni, səni özümü yaxın bildim, dost bildim. Yəni, o yaxşı deyiblər. Dostu dar gündə tanınlar. Elə bu sözün özü böyük sözüymüş. Halal olsun sənə. Sağ salamat. Gedib Spartaka nə deyibsə, neyinibsə, kişi durub gəlib. Allah qırsın bunu görüm elə. Ana, nə olayım? Nə deyinirsən? Sən haçan gəldin, qapın səsini eşitmədim. Eşitməzsən də, fikrin özündə deyil. Qoyursun ki, fikrim özümdə qalsın. Bütün qızı ümit gedib... Yaxşı da, yaxşı. Hər şey görməyə səbləşir mənim onam. Yaxşı, sakitləşin. Heç nə vecib üzə deyir, hər öz-öz keyf üzləsiz. Deyir, uşağım bayaqdan qaytarır. Nə danışsınız? Bəs mənə niyə deməmsən? Getmə, getmə. İndi yatızdırmışam. Qoy yatsın uşaq. Düz eləyirsən, Murad. Elə məncə sən arada bir gəlib Hirsiyo burdan çıxsın yaxşıdır. Amma sən de görüm, sən nə fikirləşib vurursan, kimi görürsən, təhminə yoxsa? Öz həyatımı görürəm, öz həyatımı. Bilirsən, Hikmət. İnsanlar, həyatları ilə dava eləməyə vəznə, özləri ilə eləyirlər. Özlərinə vururlar. Amma heç bir xeyri olmur. Mən heç bilmirəm kimi vururam. Elə yalandan vururam. Amma ortalıqda bir şey yoxdur. Düz deyiblər. Düz deyiblər. Əsas zərbənin gücü deyil, əsas gücü zərbəyə dözməkdir. Mən də buna dözə bilmədim. Dözə bilmədim. Amma mən sənə bir şey deyim. Ola bilsin, bunu sən özün də dərk eləmirsən. Sən o qızı
Həyatın axırında kim sevəcəksən? Gəl. Bunlar nə oyun çıxardır, mənə başım çıxmır da. Sən indi soruşmayacaqsan da nə baş verib, hə? Qulaq as. Doğrudan o qız Spartakdan hamilədir. Əlinmə. Spartak özü deyir ki, güya şər atırlar üstümə. Məncə, təxminə bunu elə belə çıxardı. Nişan söhbəti bağlansın deyə. Yox, hey, yox. Bu iş alınmayacaq. Bu Spartakın hərəkətləri də heç mənim xoşuma gəlmir. Sən də ki, orada-burada ağzıma gələni danışmaya. Eşitdin? Cabir, mənim nəyimə lazımdır? Mən də istəyirdim ki, bacın ərə geçsin, xoşbəxt olsun. Yaxşı. Mənim günümə qalmasın. Başa düşmədim, nə olub sənin günübə? Başımıza gələnlərə bax, gör başımıza nələr gəldi. Deyirdim, qoy, uşaqlar böyüsün, uşaqlara yer böyür eləyim. Özüm də rahatlığa çıxım da. Sağ olun, elə rahatlığa çıxartdınız məni. Bütün arzularım ürəyimdə qaldı, sağ olun. Ay, ana, çox əsəb keçirdirsən sən. Özünə nə oldu, nə olub? Abala, demək Hasan deyir, kələfin ucunu buraxmışıq, Birazdan bax, başımıza döyəcək, bu başımıza. Hayda da, mən neyinə, Allah, nədir bu? De, gəldi, bəyimiz gəldi. Mənim biraz yuxum var. Biraz alsam, gedim yatım. Nə olur, biraz səs göz alınmı da, xayiş əllim. Spartak! Atın elçi gedi, bey. Sən niyə belə eləyirsən, ha? Nədir, düşmən kəsirmirsən mənə? Yox. İstəyirəm, bu məsələni səssiz-küysüz həll edəm. Ata, biz bu məsələni qızın özümüz öz aramızda həll eləmişik, səssiz-küysüz. Xayiş eləm, qarışmayın heç nəyə. Çox xayiş eləyirəm. Hansı məsələni həll eləmişsən? Hansı məsələni? Qız gəlmiş deyə qapıya. Niyə mən əsəbləşdirirsən? Ayana, o qız ağzına gələn danışır da giz-giz fikir verməyin ona. Nə deyirsə düşmüsə, onu da alıyacaq, ona inanırsınız. Bunların elçi getməklərinə baxı sən. Əcəb olurdu. Əcəb olur. Qızı hamilə bıraxanda bilmirdi, mən belə olamadım. Ana hamilə dolu qadın, mən əsəbləşdirməyəm şeydən. Ada, qışqırma.
Səndən niyə soruşuram ki? Özüm gedib soruşa bilmirəm. Ana, hara gedirsən? Bata, ged onu qaytar, bu dəqiqə ailəmi qarışdıracaq. Tez ol. Qoy getsin. Qoy getsin. Çəkin. Görürəm, üzün yaman gülür. Hı? Bayaqdan baxıram sənə yaman gülürsən. İndi aç sandığı, tök pambığı görüm. Hı? Danış görüm, nəyə gülürsən? Dəhşət sənə. Gülmək olmaz indi. Hı? Özdə nə? Xəbərim var saatdan. Gör saat neçədir? İşə gecikmirsiniz xanım. Sən heç narahat olma. Mən işdən icazə almışam, bir iki dənə işim var idi. Amma tək sən üzün gülsün. Səbəbi mən bilməsəm də olar. Yaxşı, mən hazırlaşım gedmişəm. Necəsən, Sadiq? Deyirlər, yaxşı görünürəm. Kim deyir? Anam. Hə, lap yaxşı. Mən də sənə çox sağ ol demək istəyirdim. Nə deyirəm ki? Çox sağ ol. Niyəsini də deyin, xanım, zəhmət olmasa. Niyəsi də... Yaxşı ki, həyatımda varsan. Cabirlə Spartak barədə danışırdılar. Amma bilmirəm nə danışdılar. Cabir evə yaman əsəbi gəldi. Laf yaxşı. Təhminəm. İstəyirəm ki, ərə gedəsən. Xoşbəxt olasın. Mənim kimi əziyyət çəkməyəsən. Spartak yaxşı oğlandı. Valla yaxşı oğlandı. İncimə təhminəm. Amma mən bu hamiləlik məsələsinə inanmıram. Niyə? Necə niyə? Spartak gözəl göçək oğlandı. İmkanı da var. Hansı qız onu əldən buraxar? Özün bir düşün də. Görsən, mən necə də nankör insanam, hə? Onun kimi oğlan məni sevir, mən də qədrini bilmirəm. Təhminən, indi hansı olan gəlib boşanmış qız alır? Görsən necə istəyir ki, elçi göndərir. Niyə onu başa düşmək istəmirsən? Sevməsin məni. Onun sevgisi mənə lazım deyil. Mən sənə başa düşə bilmirəm. Mənim kimi bədbaxt olmaq istəyirsən? Sevda. Sən Spartakı yaxşı tanımırsan hələ. Sən ümumiyyət çəkişləri tanımırsan. Bunu düz deyirsən.
öz halal əlimi tanıya bilmirəm. Qaldı ki, kişiləri tanıyım. Aliye, Günarı çağır. Hər vaxtınız xeyir, keçin oturun. Xeyirdən bir şey yoxdur. Niyə belə əsəbisiz? İndi biləcəksiniz. Günar! Günar! Bura gəl. Gəl indi hamının yanında düzündür. Qoy hamı hər şeyi bilsin. Aliyə hala, olar keçək otaqda danışaq. Otaqda mənim işim yoxdur. Burada hamının yanında düzün deməlisən. De. Aliyə, de hamımız bilə də nə olub? Aliyə, gəl gedirəm. Günlər hamı belədir. Aliyə! Qoy hamı bilsin. Oğluma ərə getməkdən ötürü deyir ki, sən oğlundan hamiləyəm. Aliyə! Gəl gedəm. Əl çəkmə. Gəl dedim. Getmə, qoy hər kəs bilsin. Qoy həminin yanında düzünü desin. Aliyə xanım, çıxın bari. Çıxmıram. Qoy həminin yanında desin, hamı bilsin. Ənvər dayı. Aliyə. Siz Allah mənə bağışlayın. Məcid, mən səndən danışacağım bu barədə. Yaxşı? Əmi, sən xəstəsən, xəbərin var. Sən başın xarabdır, sənin başını həkimə göstərmək lazımdır. Nə elədin sən? Xəstəsənsən, mən niyə xəstə oluram? Nə elədim? Qoy evlərində bilsinlər ki, kimi saxlayırlar. Ayqır, sən yenə ailəmi qarışdırdın bir-birinə. Nə eləmişəm? Qoy öz aralarında həll eləsinlər. Sən bilmirsən də, sən bilmirsən öz hərəkətinə necə adı verəsən. Hı. Mən bunu rahatca həll eləməliyim. Hı. Amma sənin bu hərəkətindən sonra qan tökülməsə yaxşıdır. Hünərlər var, bir şey eləsinlər. Bir də qədiyanı, sənin gülmə şəkər oğlun cəmaatın qızının adını ləkəli. Sən oxşayıb daha. Tarixi vərəqləmə. Yaxşı eləyirəm. İndi sabahları Sadiq, nə bilim, Zaur, onun üstünə gəlsə nə olacaq, hə? Gözümün arı qarası bir dənə oğlum var. Onu sənin gicliyinə görə itirmək istəmirəm mən. Ha, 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 nə yaxşı oğlun yadıma düşüb. Yadında saxla. İnsan özü-özünə elədiyini aləm yığılsa da eləyə bilməz. Əlimi çək! Gir içəri! Əlimi çək! Gir içəri dedim. Səni öləsən elə. Kül oldu da başımıza, kül! Günlər. Qurban, heç nə qurma. Sənə məcbur edib o. Hə? Sizə vaxtında dedim ki, göndərin onu kəndə. Sən bir də gediyən. Soxdu papağımızı yerə. Diyam! Günlər, qorxma içindən. Qurban, qorxma sən. Məcbur eləyib səni, hə? Məcbur eləyib səni. Öl. Əmin. Öləsən sən, Leyla. Öləsən sən. Tıs sən üzvə. O Zaurun acığın bu qızdan çıxıb. Nə olub? Heç nə şən, qurban olaram, heç nə olmayıb, Zaur. Heç nə olmayıb, başa dönmür. Sakit ol. Nəyini bu? Hə? Zaur, heç nə. Nəyini bu? Eşitmirsən məni? Nəyini bu? Vaxtında dedim, nə göndərim bunu kəndə? Ana! Dedim. Heç nə? Ana! Spartakdan hamilədir. Ana!
Zaur, qurban olun. Zaur, qurban olun, Meci. Sakit ol. Sakit ol, qurban olun, Zaur. Zaur, başa dönərəm, Zaur. Zaur, qurban olun. Bura gedirsən. Zaur. Zaur. Meci. Mənə bax ki, ağılsızlıq eləmə. Bırak beni! Ağılsızlık eleme! Ağılsızlık eleme! Ağılsızlık eleme! Anam! Murat!